Elhamdülillahi rabbil alamin və səlatu və salam ala rasulillah. Eşhedü an la ilaha illallah, eşhedü en Muhammadan rasulullah. Əz Az dostlar, əz izleyicilər, Allah təala Qurani-Kərimdə buyurur ki: "Fafsahū yafsahillahu lakum." Siz yeri genişləndirin ki, Allah təala sizin üçün genişləndirsin. Bu ayət nazil olub məclis barədə. Əgər bir məclisdə darsqallıqdırsa, və o orada sizə deyilirsə ki, yer verin, yeri genişləndirin, siz də genişlədin, yeni gələnlər üçün yer açın və Allah Tala da sizin için genişləndirsin. Ümumiylə bu qanundur. Allah Taalanın yer üzündə qoyduğu dəyişilməz qobunu bir sünnətullahdır ki, əgər sən Allahın məxluqatına nə qədər ehsanda bulunarsansa, Allah Taala sənə bir o qədər artıq ehsanda və ikramda bulunur. Yetər ki, insan məxluqata qarşı rəhmətli davransın və şəfqətli davransın. Alimlər deyirlər ki, bu ayə məclis bəridine nazil olsa da, lakin mənası ümümdür. Və beləcə sən hər hansı bir qəlbi qırıq insanın qəlbinə alaqlarsansasa, Allah təala da, da sənin qəlbini düzəldər. Əgər bir yetimin başına sığal çəkərsənsə, Allah təala da, da sənin evladlarını qoruyur. Əgər hər hansı bir sıxıntıda olanın sıxıntısını qaldırsansasa, Allah təala da, da sənin sıxıntını qaldırar. Əgər bir kəsin bir qəlbi qırığın üzünə təbəssüm edərsənsə Allah Teala da sənin üzünü daima təbəssümlə doldurar. Kasıp, ehtiyac, sıxıntıda olana ruzusuna yardımçı olarsansə, Allah Teala da sənə göylərin və yerin ruzi qapılarını açar. Və beləcə bilmək lazımdır ki, Allah üçün görülən yaxşı işlər gələn müsibətlərin, bəlaların qarşısını alır. Elhamdülillah rəbbil aləmin.